Kanada dizayn. Belə bir orijinal tərcümə aparatımız var. Bu tərcümə aparatını gedib Çindən də axtarsanız tapa bilməzsiniz. Çünki bu yalnız Dubaya özəl istehsal olunur. Orijinal məhsuldur. İçərisində 137 dənə dil var. Bir dənə hal-hazırda Çin dilinə qoymuşam, bir dənə yoxlayaq. Salam, sənin adın nədir? 你好，你叫什么名字？ Zəhmət olmasa bu maldan mənə 1000 ədəd ver. 请给我1000件这种货。 Gördünüz, bax çox səlis, tez, rahat tərcümə eləyir. Üstəlik ondan da əlavə, bax menyusunu göstərəcəm sizə. Deməli, baxın, menyusunda offline, yəni internetsiz işləyən dillər var. Bunları da göstərim sizə. Tutaq ki, deyək, siz rus və yaxud da türk dili. Bu dillərdən ikisindən birini bilirsinizsə, tutaq ki, mən seçdim türk dili. Azərbaycan dili internetsiz də yoxdur. Amma internetdən var. Deməli, türk dilindən internetsiz şəkildə Çin, ingilis, yapon, fransız, alman, ispan, rus, Koreya, İtaliya, Portuqal, Doç haradır? Onu bilmədim. Hind dili, İndoneziya dili, Tay dili, ərəb dili, Çin dili var, sonra Çex dili var, Polşa dili var, Ukrayna dili var, Vyetnam dili var. Yəni vacib olan dünyanın çox yerində istifadə olunan qlobal dillərin hamısını türk və rus dilindən rahatlıqla tərcümə eləyə bilərsiniz. Ondan əlavə şəkil çəkir, hansısa plakat gördünüzsə onu çəkirsiniz, avtomatik şəklini, üstündəki yazıları siz üçün tərcümə eləyir və sonra real time translation var, ChatGPT-si var, səs yazma funksiyası var, içində konfrans var, offline paketlər var ki, yeniləndikcə internetə qoşulursunuz. Yeni məsəl üçün deyək, hər hansısa bir istədiyiniz dil offline-da yoxdursa, oradan istifadə eləyərək bunu yaza bilirsiniz. Baxın, indi hal-hazırda bunlar var. Bax, Afrika dili olsun, nə bilim, fərqli-fərqli dillər var da gördünüz. Fin dili, nə bilim nə dili. Bunları offline paketə endirə bilirsiniz. Sonra içində təlim proqramları var, dünya ölkələrinin saatları var, kalkulyator var və dünya ölkələrinin pul vahidlərinin dəyişməyi var ki, tutaq ki, dolları Çin yuanına, nə bilim dollar, bütün pul vahidlərini dollara qlobal dillərin, dünya ölkələrinin pullarını rahatlıqla dəyişir. Orijinal bir şeydir. 2-3 gün enerji saxlayır, məhsulun keyfiyyətinə qaranti verilir. Üstündə bax bu formada belə bir kabrası da gəlir. Kabrasından da istifadə eləyə bilərsiniz. Kim istəsə mağazamızda var.